Hadi Instagram, Instagram. Yardımlıda polislər şəhid məzarını ziyaret etmək istəyənlərin qarşısını kəsib zor işlədib. Kanal 13 xəbər verir ki, bu barədə Azadlıq qazeti özünün Facebook hesabında məlumat yayıb. Bugün Yardımlı rayonunda bir grup yerli sakinə qarşı polis zorakılığı baş verib. Belə ki, Aşura mərasiminə görə məhcidə yığılan sakinlərdən 30 nəfərə yaxını, mərasimdən sonra yaxınlıqda 2. Qarabağ savaşının şəhidi Şamil Mirzəyevin məzarını ziyaret etmək istəyib. Lakin, ərazidəki polislər buna imkan verməyib. Hətta sakinlərin əlindəki Azərbaycan bayraqlarını da almaq istəyib. Qarşıdurma zamanı polislər hadisəni telefona çəkən 13-14 yaşlarında iki yeniyetməyə, Sübhan Zabidzadə və Həsən Zabidova zor tətbiq edib. Onlara xəsarətlər yetirilib, telefonları alınaraq geri qaytarılmayıb. Hadi Instagram, Instagram. Azərbaycan bayrağı, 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 Azərbaycan bayrağı,